Mən Sahil Musayev. Noyabrın 7-sində Şovunda gedən döyüşlərdə yaralandım və yara halda düşmən tankına hücum etdim və qəhrəmancasına şəhid oldum. Mənim arzum şəhidlik zirvəsinə ucalmaq idi və bu zirvəyə ucaldım. Mənim ən böyük arzum Azərbaycan xalqı firavan və azad yaşasın. Mən Elmur Məmmədov. Mənim arzum o idi ki, şəhidlərimizin qarı yerdə qalmasın. Mən Sərhan Məmmədov. 9 May 2001-ci ildə Qələbə günündə anadan oldum və qələbə arzusuyla yaşadım. Qalib olmaq şəhidlik zirvəsinə ucalmaq istədim və istəyimə nail oldum. Mənim ən böyük arzum isə Azərbaycan müstəqilliyinə daim olsun. Mən Niftəliyev Ceyhan. Mənim istəyim o idi ki, qələbə bir azad olsun. Mənim istəyim arzum yerinə yetirdim. Mən Məmmədov Oqtay. Mənim arzum o idi ki, torpaqlarımız azad olunsun və istəyimə nail oldum. Mənim ən böyük arzum o idi ki, Azərbaycan torpaqları işğaldan azad olunsun və istəyimə nail oldum. Mən Dövlət Sadə Cəbrayil. Mənim arzum o idi ki, Polad Həşimovun qisasını aldım, şəhidliyə ucaldım. Mən Elvi Mustafayev. Murad Dağ istiqamətində gedən qanlı döyüşlərdə iştirak etmiş və qəhrəmancasına şəhid olmuşum. Mənim ən böyük arzum o idi ki, 30 illik həsrət sona çatsın. Mən Musayev Bayram. Novruz bayramında doğulduğum üçün mənim adımı bayram qoyublar. Mən adımın sevincini sizinlə paylaşdım və 30 illik həsrətə son qoyaraq. Mən Rauf Əsgərov. Mən şu döyüşlərində iştirak etmiş, şu da şəhid olmuşum. Arzum budur ki, Azərbaycan daimi müstəqil yaşasın. Mən Aristə Baxşova. Mənim arzum şəhid olmaq idi və şəhid olduğum ki, uşaqlar rahat yaşasın. Mən Əli Zamin Mustafalı. Mənim arzum odur ki, Azərbaycan müstəqil yaşasın. Mən Talih Mustafazadə. Mənim arzum odur ki, Şuşa azad olsun və arzuma nail oldum. Mən Daşqın Şəfiyə. Mənim ən böyük arzum şəhidlik idi. Mən arzuma qovuşdum. Qarabağ Azərbaycandır. Mən Durlan Ağaçıyım. Mənim arzum budur ki, şəhidlik zirvəsindən ucalmaq və şəhidlik zirvəsindən ucaldım. Qarabağ Azərbaycandır. Mən Ələkbar Rəşad. Mənim arzum odur ki, şəhid olmaq idi və şəhidliyə zirvəsini ucaldım. Mən şəhid Əliyev Tuna. Mən mülki şəhidəm. Gəncə terrorunun qurbanı oldum. Mən ən böyük arzum odur ki, Azərbaycan müstəqil bir ölkə kimi yaşasın.